Salam aleyküm. Hamını yeni videodan salamlayıram. Bu dəfə biraz taksi haqqında danışacağım. Başlıqdan gördüyünüz haqqında biraz Bolt'dan danışacağım. Və məhz Bolt'un bonusları haqqında danışacağım. Bir də mən özüm nə işlə məşğulum o haqqda danışacağım. Və iyul ayına birinə mənim fikrim nədir, mən neyinəcəm. Və hal-hazırda mən neyinirəm. Yəni... Şırıltınmam, səsi gəlir oraya yoxsa yox. Qəbələdəyəm gördüyünüz kimi. Gəlmişəm hal-hazırda 7 gözəldəyəm. Dedim burada elə bir təbiət qoynunda biz sizə bir video çəkeyim. Demək bu iyul ayının birindən sonra yəni deyilən budur. Reallıq necə olacaq onu heç kim bilmir. Nə ayna bilir, nə taksi sürücüləri bilir, nə taksi şirkətləri bilir. Nə bilim ekspertlər bilir hansı ki bu yola aid nə bilim Ərşad Hüseynov olsun nə bilim DJ Tural olsun və digər ekspertlər olsun heç biri bu haqda dəqiq bir söz deyə bilmir hamı mənfi müsbət halların deyir mən də həmçinin yəni mən də bilmirəm necə olacaq məndən soruşsanız mən elə Hələlik, yəni iyul ayının biri mənim xəttim bağlasa, mən nə gedib maşın almaq hələ ki fikrim var, nə ona imkanım var, nə də belə bir şey eləmək fikrim yoxdur hələ ki. Yəni maşının dəyişənlər var, bu yaxınlarda bəziləri ilə podcast eləyəcəm, tanıdığım 2 nəfər artıq maşını dəyişib, ağ rəngdə maşın alıb və bu say getdikcə artır. Kim nə edir, kim necə edir, özü bilər və mənim hətta bu... Özüm haqqında danışacağım fikirlər də yalnız özümə aiddir. Heç kimi, heç nəyə çağırış eləmirəm. Keçən dəfə də videoda demişdim, bu taksi haqqında qanun. Aynanın yeni dəyişikliklərinin bağlı olan videomda da demişdim. Və heç kimi, heç nəyə çağırmıram. Sadəcə olaraq fikirlərimi bölüşürəm. Çünki çox adam soruşur, dedim bir video şəklinə çəkim, atım, paylaşım. Demək, qardaşlar, əziz izləyicilər, indi xanımlar da var içərisində. Mən hal-hazırda Təzə izləyənlər üçün deyirəm ki, mən turizmdə işləyirəm, köyünü izləyənlər zatən bilirlər. Mən sadəcə olaraq tur vloglar çəkmirəm və neçə vaxtda da videolarımın çıxma səbəbi budur ki, mən arda dayanmadan turda işləyirəm deyə, ona görə nə vaxtım qalır taksidə işləməyə, nə də ki, başqa bir şeyə. Podcast tipli videolar çalışacağım ki, çəkeyim. Düzdə adam tapa bilmirəm, yəni podcast tipli videolarda çəkilmək istəyən varsa, öz maşın haqqında danışma və belə deyək, işlədiyi işdən, yəni taksidən danışırıq, orada çətin bir şey yoxdur, o haqda danışırsınız və biz bunu YouTube-a yerləşdiririk, izləmə olur. Belə, yəni çətin bir şey yoxdur, 20 manatda ödəniş edirəm sizə yanacaq haqqı, istəyirsiniz belə verə bilərəm, istəyirsiniz yanacaq vura bilərəm. Yəni, taksi sürücüsüdsə, yəni ona yanacaq 20 manatlıq məncə mani olmaz. Belə, özümə təzdən qaydacam, mövzudan yayınmamaq üçün sizə bildirim. Demək, belə bir məqalə çıxdı qabağıma. İndi onun yəqin ki, linkini aşağıda bıraxacam. Bolt'un bir paylaşdığı idi. Bilmirəm, çox adam ona fikir vermir, oxudu, oxumadı. Oxudum, sonra bəzi suallarım yanandı, Bolt'a verdim və cavabını aldım. Demək, Bolt belə bir məktub yazırdı. Yəqin ki, uvidamleniya bu. Bildirişlər yerindən də sizə gəlirdi ki, 30% daha çox gəlir. Nə bilim, işlədiyi evin kompensasiyası falan filan. Demək, Bolt'da iki cür kampaniya var idi. İndi onlar tam olaraq birləşib bir yerə gəldi. Demək, Müəyyən bir gedişə bilmirəm, neçə gedişə dəqiq deyə bilmirəm. 76 manat ödəniş edirdi və onu bitirəndən sonra başqa bir bonus verirdi. 124 manat səhv eləmirəmsə, toplam 200 manat edirdi. İndi onu birləşdiriblər və 150 gedişə 200 manat pul verir. Amma bunun üçün 2 dənə sizə 2 vacib qaydası var.
Demek birinci qayda siz təlim sertifikatını almalısınız mütləq və onu ya portala yükləyə bilirsinizsə portala yükləyin, yəni hər bolt sürücüsünün şəklin, nömrə, maşın dəyişməyə, tex pasportu yükləməyə, nə bilim, hər hansı bir sənəd lazım olanda yükləmək üçün fərqlənmə və s. və ilaxır. Boltun çox adam bilmir, portal deyilən bir şeyiniz var, sizin hamımızın profiliniz var, oradan hər şeyi dəyişə bilirsiniz. Ora məhz siz sertifikatı özünüz, əgər bilirsinizsə, yükləyə bilərsiniz. Yox, əgər bilmirsinizsə, tətbiq vasitəsi ilə Bolt Driver'dan siz Bolt'a yazırsınız ki, mən təlim sertifikatını almışam. Onlar sizdən yəqin ki, şəkin istəyəcək, şəkin göndərəcəksiniz. Və yaxud da ən belə asan, ən primitiv dədəbaba usulu ilə istəsəz, yaxınlaşırsınız Bolt'un ofisinə, Ağa Biznes Mərkəzində yerləşir. Təlim sertifikatınızı, maşın sənədlərini götürüb gedirsiniz. Orada birbaşa olaraq yükləyirlər və sizin bu 150 gedişi 200 manatlıq olan bonus, yəni Bolt'un əsas səhifəsində gəlir. Harada ki, xəttə olanda, adi xəttə olanda harada olur. Orada bonuslar yəqin ki, köhnə işləyənlərin qabağına çıxıb, təzə işləyənlərin indi ola bizim bonus qabağına çıxmayıb, bonus olan bir yer olur. Daim gözünüzün qabağında olur. Və ikinci şərt odur ki, 70% qəbul etmədə, yəni 30% imtina maksimum eləyə bilərsiniz. Yəni, hər 10 sifarişdən 7-si icra olunmalıdır. Aydın oldu. Yəni, 2 dənə şərtdir. 150 gedişi 200 manat pul verir. Və maraqlısı odur ki, o yazır ki, amma 30% adi sürücülərdən təlim sertifikatı yükləmiş və əldə eləmiş sürücülər daha çox qazanc əldə etmiş olur. Bu nədir? Siz bu 200 manatlıq bonusu 150 gediş edib 200 manatlıq bonusu əldə edəndən sonra demək sizə gündəlik olaraq bonuslar gələcək. O bonuslar kimə görə fərqli olacaq? Yəni ola bilər 18 gedişə 12 manat, 15 gedişə 10 manat, 10 gedişə 15 manat, yəni 8 manat, 10-12, yəni bu civarda gündəlik bonuslar sizə veriləcək. Və bu məqsədlə onlar deyirlər ki, yəni normalda sürücü, hətta orada aşağıda o məqaləni qoyacam aşağıda, məqaləni oxuyarsınız, keçid linki olacaq. O linka keçid edib oxuyun. Orada məsələn yazır ki, 1000 manat tutaq ki, adi sürücü qazanırsa, təlim sertifikatı əldə etmiş sürücü 500 manat əlavə gəlir əldə etmiş olur. O da ki, həmən o 200 manat bonusdur və gündəlik verilən o xırda-xırda bonuslarla o həmən o 30% fərq adi sürücü ilə təlim sertifikata əldə etmiş sürücü fərqi hiss olunur. Belə, təlim sertifikatı əldə etmək istəyənlər Ziya Bünyadov prospektində yerləşir, yaxınlaşırsınız ora. Cəmi buna 5 gün vaxtınız gedir, təlim sertifikatı əldə edirsiniz. Onun ödənişi 76 manatdır. Və digər xərcləri də o haqda inşallah geniş bir video çəkəcəm, əgər istəyənlər olsa. Yəni, bütün ümumiyyətlə, iyul ayının birində taksi sürücüsünə çıxıb işləmək üçün nə lazımdır? Maşınından tutmuş bütün sənəd, sünəd, sertifikat, nə bilim, icazələr falan filan. Yəni, nə lazımdırsa opşa hamısı bir yerdə istəyirlər olsa, inşallah, çəkib bu haqda paylaşım edəcəm. Çünki o qədər baş qarışıqdır. Bir dənə indi Qəbələdə turumun ortasında bir vaxt tapmışam. Gəlib burada çəkiliş edirəm. Hətta Tufandağda da usbət eləmədim. Rahat sizin üçün çəkiliş edə bilim. Belə, yəni bunu niyə çatdırdım, bunu niyə dedim sizə? Ki, hal-hazırda, əgər bildiyiniz başqa şirkətlərdə varsa, səhv eləmirəmcə, ola bilər. Mənim qovalıma çıxmayıb. Və yaxud da oxumamışam tam olaraq. Qabağıma çıxır bildirişlər, sildirim, oxumamışam. Ola bilər digərlərdə 76 manata görə nəsə verir. Yəni, tam olaraq bu dəqiqə bilmirəm. Oxuduğum məqalə bu oldu. Tanış olduğum məqalə bu oldu. Bunu istədim sizə çatdırım. Aşağıda keçid linki olacaq, yenə deyirəm. Gedib oxuya bilərsiniz. Yəni, yenə deyirəm, bu ayətdə kimlərə ki, kim ki, taksidə davamlı olaraq işləmək istəyir, kim ki qaydalar çərçivəsində işləmək istəyir, bunlar üçündür bu
dediklerim, danışdıqlarım ve diğer bildikleriniz de varsa, hansı şirket ne kadar kompensasiya edir, ne edir, aşağıda rəylərdə yazın. Biz de oxuyaq, biz de mariflənək ve növbəti videoda bu haqda da məlumat verirəm. Belə, mən özüm haqqında da dedim, yenə də təkrar edim ki, mən turizmdə davam edirəm. Hələlik ki, taksidə işləmirəm. İşləyirəm belə də, yəni, Bakıda şəhər turu eləyəndə bir 2 saat, 3 saat vaxtım olanda çıxıram bir benzin puluna bir 15-20-25 manatı nə alınsa eləyirəm. Çünki hal-hazırda heç işlə düzəməli yoxdur. İndi inşallah qarşıdan elə Ramazan bayramı gəlir. Öncədən hamımızı təbrik edirəm Ramazan ayı münasibəti ilə. Ramazan ayından sonra işlər inşallah taksidə düzələcək. Və üzü yaya doğru ta ki Məhərrəm ayına kimi işlər yaxşı olacaq. İşləmək olar, işləyə bilərsiniz. İşlər bütün kateqoriyalara aiddir və bütün şirkətlərdə diriliş olacaq. İnşallah Allah hamımızın işini avand eləsin, Allah hamımızın ruhusunu yetirsin. Yenə də nə suallarınız yaransa, rəylərdə verin. Çünki kommentlərə ən azından cavab verə bilirəm, amma bir video çəkib, onu montaj eləyib, onu YouTube-a yükləyib və YouTube-da da bəzən astrokalar var, onları verib eləmək üçün müəyyən bir vaxt lazımdır. Mən də turda işləyə də paralel olaraq, həm də orucam, Allah hamımızın orucunu qəbul eləsin, çətindir. Yəni, günləri qəbələdə get gəldəyim, təsəffür eləyim, mən axşam çağı saat neçədə evə çatacağım. Yiy, yat, gecə təzdən dur, yiy, yat. Yəni, bu rejimdə, ona görə də Ramazan ayında çox da video çəkə bilmirəm. Tur videolarını çəkərdim, düzdür Ramazan boyu maksimum bir 3 gün, 4 gün dayanmışam. İşim olmayıb, qalan bütün günləri işlərim olub. İşim olmayan günlərdə transfer eləmişəm ən azından. Yəni, tur vlogları çəkə bilərdim. Sadəcə olaraq günlərlə tur vlogunu çəkib, onu montaj eləyib, sonra YouTube-a yükləyib və 2000 baxış əldə eləmək mənim üçün çox ağır gəlir. Yəni, qıraqdan asan gələ bilər ki, ədib, nə olsun, baxış gəlmədi. Yox, yəni, bu çətindir, yəni, bunu eləmək çətindir. Bunu YouTube-da hər hansısa bir videonu ən azından bir dəfə yükləmiş adamlar mənə başa düşər. Belə, inşallah növbəti videomuz nə qədər olacaq bilmirəm. Servis vlogu gəlməli idi. Maşında bəlkə bir 700-800 manat pul qoymuşam. Minimum, bəlkə də çox. Amma heç bir videonu çəkə bilmədim. Yəni, servis vlogun ola bilsin şifayə olaraq didim paylaşdım. Çünki mən canlı olaraq çəkib paylaşırdım ki, servis vlogunda nəyi necə dəyişdim, elədim. Bu dəfə alınmadı, yəni o qədər qaçsaydım ki, maşını qoyub özüm başqa işində acıq edib, hazır gəlib maşını götürüb təzdən qaçmışam aeroporta. Yəni vaxtım olmayıb, cəmi 3 saat vaxtım olub, 3 saatda da paralel özüm başqa işində maşı qoymuşum deyə gedib çəkiş eləyə bilmədim. Belə, inşallah gələn videolarda səslənərək özünüzə yaxşı baxın, sağ olun.